İyul ayının 15-də gənclər tərəfindən sevilən tanınmış reper və yazıçı Qaraqan ləqəbi ilə tanınan Elxan Zeynallı Evokasiya adlı kitabının təqdimat mərasimini keçirdi. Təqdimat mərasimində bir çox gənc oxucu və dinləyici kütləsi iştirak edirdi. Onlar gənc yazıçıya ərsəyə gətirdiyi romanına və yaradıcılığına aid bir neçə suallar da verdilər. Ən yaxşı sual müəllifi isə kinoya bilet qazandı. Təqdimat mərasimində Qaraqan oxuculara sentyabr ayında çıxacaq yeni kitabı haqqında da qısaca məlumat verdi. Sadəcə mənəviyyat mənə bəs eləmir, yəni tam sübutlar axtarım və şükür Allah ki, sentyabrda çıxan kitabda siz onları görəcəksiniz. Gənc yazıçının belə bir görüşü keçirməkdə məqsədi oxucularına daha yaxın olmaq idi. İlk işiniz əlinizə alanda bu qədər seviləcəyinizi düşünürdünüz? Təbii ki. İlk dəfə yazmağa başlayanda ağlıma da gəlməzdi ki, bu qədər tanınacağım və bu qədər seviləcəm, amma hansısa bir hiss edirdi ki, bu elə tam belə də olmalıdır. Yəni, çox inanmırdım, həm də biraz inanmırdım, belə deyim. Mahnılarda və yazılarınızda pesimist bir insan təsəvvürü yaradırsınız. Həyatda da pesimist birisiniz. Yox, həyatda ümumiyyətlə pesimist biri deyiləm, yəni çox optimistəm və sadəcə yazanda məndə daha çox qəmli şeylər yazmaq daha yaxşı alınır və daha özümü pis hiss eləyəndə daha çox bədaət ala bilirəm bundan və pis şeyləri yazdığımda çıxardıram deyə, yəni həyatda ancaq yaxşı şeylər qalır. 2009-da Qısa Qapanma, 2011-də Işıq, 2012-də Likimiya, 2013-cü ildə Bizim Albomu gözləyir. Yəqin ki, hələ albom üzərində işləmirəm, daha çox piano dərsləri alıram və ona görə bu albom daha çətin olacaq, çünki musiqisi də sözümdə çalışacağım ki, hər iki sözümün olsun. Ona görə 2013-də yəqin, 2013 və 2014-də yəqin ki, albom çıxmadı, amma müəyyən single-lar olacaq, müəyyən mahnılar olacaq. Qaraqan daha çox gördüklərindən yazır, yoxsa görmək istədiklərindən? Yəqin ki, heç kəsin görmədiyindən. Dediyimiz kimi Moskvada konsert vermişsiniz. Başqa harada konsert verməyə fikriniz var? Moskvada konsert vermişəm, Bakıda, Sumqayıtda, Ankarada, İstanbulda. Növbəti konsert yəqin ki, Peterburqda olacaq. Yazdığınız kitablardan ən uğurlu, ən ürəyinizcə olan kitab hansıdır? Yəqin ki, növbəti kitab hansı ki, sentyabr ayları üçün çıxmalıdır. Yəqin ki, onu daha çox, çünki ən son yazdığım o da hələ çıxmayıb. Sentyabr, oktyabr ayları çıxacaq, ən çox o kitabı uğurlu hesab edirəm, çünki daha səmimi kitabdır. Öz dilimdən yazılmış bir kitabdır. Bu romanda oxucunuzu nə çatdırmaq istəmişsiniz? Evakuasiya romanı adi bir macəra sürəti ilə başlayır. Daha sonra isə masonluq, tarix, xaç yürüşləri və Templierlər haqqında informasiyalarla davam edir. Yəqin ki, bu romanda daha çox gənclərə dolğun informasiya vermək və onların təfəkkürünü daha çox inkişaf elətdirmək istəmişəm. Bilmirəm nə dərəcədə alınıb, amma kitabda çalışdığım budur. Sonda isə o, öz dinləyici və oxucu auditoriyasına fəal iştirakına görə təşəkkür elədi və bildirdi ki, belə görüşlərin sayı hələ çox olacaq. Gənclərə sözünüz. Yəni, çox sağ olsunlar. Bugünkü tədbirdə ardısa 300-ə yaxın gənc iştirak elədi və çox maraqlı suallar verdilər və mənim üçün çox maraqlı idi öz dinləyicilərimlə öz-üzə görüşmək. Çünki həyatda çox özünə qapalı bir adamam və çox da insanlarla tanış olmağa sevmirəm, amma belə bir imkan əlimə düşdü və insanlarla tanış ola bildim. Sadəcə çox sağ olsunlar və İnşallah belə görüşlər daha çox olacaq və daha açıq olsunlar və fikirlərini bildirsinlər və onlara maraqlı olan sualları versinlər. Daha aktiv olsunlar, belə deyərdim. Məni öldür ya götür.